Yaxşı ola da bu. Xətai rayon məhkəməsində mayın 20-sində Bayram Məmmədov və Qiyas İbrahimovun ev dustaqlığı ilə bağlı vəsatətlərinə baxıldı. Hakim vəsatətləri qəbul etmədi. Yaxşı ki, əla ki. Əla. Naxçıvanı sandıq ona görə. Mənə də yerim. Qardaşlarımızı azaddıq, bayram! Qiyas, bir söz deyirəm, qorxma, deyirəm. Yaxşı olacaq. Qiyas, bir söz deyirəm, qorxma. Qorxma da, deyirəm bir söz. Qorxma, bizə də rəqəmən ədə. Bayraq, bayraq, qorxma. Qorxma, bayraq. Qanunsuz hesab edilir. Bu qərardan apellyasiya şikayət edəcəyik. Apellyasiya məhkəməsi şikayətimizi təqdim etmədiyi halda isə Avropa məhkəməsinə şikayət edəcəyik. Məhkəmədə Bayram Məmmədov bildirdi ki, Bakı Apellyasiya Məhkəməsinin qanunsuz qərarına etiraz olaraq, həmçinin ombudsmanın işgəncənin dəstəkləməsinə etiraz olaraq dünəndən azlıq aksiyasını başlayıb müddətsiz olaraq. Ruhi vəziyyətlər yaxşıdır. Və bədənlərindəki hələ xəsarət izləri də bugün qalmaqdadır. Mən xüsusilədə biləyindəki ilə ilinləmiş yara hələ də qalır. Hələ də bugünə qədər o prokurorluq heç bir araşdırma aparmayıb onların işgəncəsi, işgəncə məruz qalmasından dolayı. Son ilinləmiş yarasına malicə ağrı şəxsçilər qəbul edir. Stasionar malicəyə götürür. Stasionar malicəyə götürür.